Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Hindistan'da 8 yaşlı uşaq ona hücum edən kobranı dişləyərək öldürüb. Biqaz xəbər verir ki, bu barədə Sisat Dali məlumat yayıb. Hadisə Çıxat-Diskarx ştatının Kaşpur rayonunda baş verib. Jurnalistlərlə söhbətində oğlan evin həyətində zəhərli ilanın ona hücum etdiyini deyib. Uşaq onu əlləri arasına almağa çalışsa da, qoluna dolanan kobranı yerə atmaq mümkün olmayıb. Daha sonra oğlan ilanı iki dəfə dişləyərək öldürüb. Hadisədən sonra uşaq xəstəxanaya yerləşdirilib. Ona antidot verilib. Lakin məlum olub ki, ilan öz zəhərini buraxmayıb və bundan sonra oğlan evə buraxılıb.